Peyğəmbərin qızı, bütün dünya və axirət xanımlarının ən üstünü, Peyğəmbərin ciyarparəsi, Həsən və Hüseynin anası, Həzrəti Əleyhissalamın həyat yoldaşı xanım Fatimə Zəhra salamullah əleyhanın qarşıda şəhadət günləri gəlir. Onlara əyyam-ı Fatimiyə deyirlər. Birinci əzadarlıq 3, 4, 5 noyabr olacaq. İkinci əzadarlıq 23, 24, 25 noyabrda olacaq inşallah. Bunların arasında da şəhadət günləridir. Xanımın əziyyət çəkən günləridir. İki rivayət var. Bir rivayət qabaqda, bir rivayət sonrası. Bunların arasında şəhadət günləridir. Kim nə bacarır evində, yaşadığı yerdə məclis keçirsin. Xanım Fatimə Zəhra salamullah adı çəkilən məclis bərəkətli olar. Xanımın haqqında danışan məclis xeyir bərəkətli olar. Ona görə fürsəti əldən verməyin. Allahın verə peyğəmbər və onun pak əhli beytinə Allah Taala bizləri xanım Fatimə Zəhra salamullah tanıyanlardan, qədrini bilənlərdən qərar versin. Amin.